Göyçay rayon Kürşaban Bələdiyyəsi Yenikənd kəndi. Bizim kənddə belə bir problem də var ki, yol kənarında yerləşdirilmiş işıq transformatorun yan qoruyucuları yoxdur. Ətrafı belə deyək, çəpərlənməyib. Ona görə də buradan keçən, daha doğrusu yoldan keçən məktəbli az yaşlı uşaqlar da təhlükəli. Bu ərazidə ən çox heyvan mal keçirdirlər. İri boynuzlu, xırda boynuzlu heyvanlara da böyük təhlükəli və yoldan istifadə edən insanlara da, uşaqlara da böyük bir təhlükə mənbəyidir bura. Yəni, uşaq da bilməz gələr, əlim vurar, faciədir. Xahiş edirəm buna bir çarə alınsın. Cənab icraya da səyyar görüşündə də dedim, hələlik bir çarə, bir ölçü götürülməmişdi. Hələlik də problem belə qalır, qalmaqda da davam edir.